1500, kalanı da sonra veririm. Ancak ben giren bir kızı görün danıştırırım, ne diyorsan. Zarafat döküp bir etek pul veririm. Bir bakın görün mal nece mal bu. Verdiğim pullara değer mi? Sultan Bey'in pula hərisliyi qızı Gülnazı qoca Məşədibada verməsi razılığı ilə nəticələnir. Lakin Sərvər və Gülnaz bu feodal qalıqlarına ən əsası rüşvət sövdələşməsini birlikdə poza bildi. Bəli, bu əməl uzaq keçmişdən dövrümüzə kimi gəlib çıxa bilib. Amma şahidi də oluruq ki, son zamanlar bu cür sövdələşmələri dövlət təhlükəsizlik xidməti pozurlar. İcra başçılarının və ya hər hansı qurumun əməkdaşının rüşvət alarkən yaxalanmasının əməliyyat görüntülərini vaxtaşırı izləyirik. Aydındır, bəzi məmurlar tərəfindən rüşvət tələb edilməsi halları olduğu kimi pulunu verib işini daha asan həll edəcəyini düşünüb rüşvət təklif edən vətəndaşlar da var. Rüşvət vermisiniz mi? O qədər. Məcbur qalıram, işimi düzəltmirlər, verirəm də, başqa çarəm yox. Hansı qurumlar olur? Bunların adlarını bilmək istəyirdik. Demək olar ki, hər yer. Xəstəxana. Baxaq, hazırda telefon çəkmirlər mənə. İndi məcburam rüşvət verəm. Cinayət qanunvericiliyinə görə rüşvət vermə hərəkətlərdə rüşvət alma kimi cinayət məsuliyyəti yaradır. 5 ilədək müddəti azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur və həmin hərəkətin təkrar edilməsinə görə, vəzifəli şəxs tərəfindən qanunsuz hərəkətlərin edilməsinə görə həyata keçirilməsi bu artıq ağır cinayət sayılır və 3 ildən 8 ilədək müddətə azadlıqdan məhrum etmə növündə cəzanı nəzərdə tutur. Dövlət bu sahədə nəzarət mexanizminin gücləndirməklə yanaşı, neqativ hallar yaşanmasın deyə son illər məmur vətəndaş təmasını minimuma indirir. Millət vəkili Vüqar İskəndərov asan xidmət və dost mərkəzlərinin yaradılmasını uğurlu nümunələr kimi sadalayır. Bundan əlavə, ictimai nəzarətin formalaşması bu kimi çirkin əməllərin qarşısını almasında əsas qüvvədir. Burada cəmiyyət mübarizə aparmalıdır. Hər birimiz biz rüşvət təklif etməməliyik. Əmək olmalıdır. Hər birimiz öz tövbəmizi cəmiyyətimizin uğurlu inkişafı üçün verməliyik. Rüşvət niyə verilir? İşi asanlaşdırmaq üçün, nəsə bir şey əldə eləmək üçün. Tam səmimi cavab verin. Rüşvət vermişsiniz? Bəli. Qanuni yol olanda süründürməkçilik olur, uzun olur. Ona görə rüşvət verir ki, tez həll olunsun. Əgər rüşvət istəyən və ya təklif edən şəxsin istəyi yerinə yetirilirsə, deməli ortada cinayət var. Bu cinayəti törətməmək üçün yeganə xilas yolu qanundur. Belə bir halı xatırlayıram, orqanın adını demək istəməzdim, təxminən 10 il bundan qabaq olmuş. İstintakçıya kifayət qədər yüksək məbləğdə 45-50 min aralığında rüşvət təklifi olmuşdu və müstəntiq bu barədə öz rəhbərliyinə məruz eləmişdi. Bundan sonra əməliyyat qurulmuşdu və həmin orqanın özünün inzibati binasında rüşvət verən şəxs saxlanılmışdı. Gərək tamahına qalib gələsən ki, nə başın yarıla, nə də ki azadlığın əlindən alına. Cəmiyyətimizi təəssüf ki, hələ də rast gəlinən rüşvət xəstəliyindən təmizləmək üçün isə hər birimizin üzərinə məsuliyyət düşür. İşləri qanuni formada qurmaq, qanundan kənar ödənişləri tələb edənlərə qarşı ictimai nəzarəti formalaşdırmaqla bundan xilas ola bilərik.